Ölkədə koronavirus infeksiyasına 4387 yeni yoluxma faktı qeydə alınıb. 3133 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri pozitiv çıxan daha 38 nəfər vəfat edib. Ölkədə indiyədək ümumilikdə 154152 nəfər koronavirus infeksiyasına yoluxub, onlardan 93411-i müalicə olunaraq sağalıb. 1713 nəfər vəfat edib. Aktiv xəstə sayı 59028-dir. Son sutka ərzində 18321, hazırki dövrədə isə 1 milyon 865 min 512 test aparılıb.